Xəbər verdiyimiz kimi, ötən gün tanınmış müğənni Yaqub Zurufçu dünyasını dəyişdi. O, bir müddət əvvəl koronavirus infeksiyasına yoluxduğu üçün yeni klinikaya yerləşdirilmişdi. Elə dünən axşam saatlarında da yeni klinikada həyatını itirdi. Artıq əməkdar artistin dəfn olacağı yerdə açıqlanıb. Belə ki, Mədəniyyət Nazirliyindən Qafqaz İnfo-ya verilən məlumata əsasən, mərhum sənətkar bugün saat 13:00-da Qurt Qapısı qəbristanlığında torpağa tapşırılacaq. Xatırladaq ki, Yaqub Zurufçu tamaşaçıların yaddaşında daha çox aman ayrılıq mahnısı ilə qalmışdı. Ömrünün 65-ci ilində isə onu sevənlərlə əbədi ayrıldı. Allah rəhmət eləsin.